irəli ötürməsi. Mehdi Şərifi hərəkətlənən futbolçu. Peyman Babayidi. Qapçı Kamal Bayramovla mübarizədə Vüqar Mustafayev davam işarəsi verdi. Oyun iki dəqiqələrdən sürətli hücumlarla yadda qalır. Əmir Ağayevin yan xətt hakiminə etirazı var, ancaq işarə gəldi. Ötürmə qapı qarşısına, ancaq zərbə endirmə mümkün olmadı. Qapıdan zərbə təyin edir Vüqar Həsənli. Oğlama çalışırdı, qayda pozulub. Bu da epizodun təkrarı.